Son vaxtlar onlayn qumar oyunları və bu oyunlara qoşulanların sayı kəskin şəkildə artıb. Bu bəlaya düşənlər arasında yeniyetmələrdən tutmuş yaşlı insanlara qədər hər kateqoriyaya rast gəlinir. Hətta qadınlara da insanlar zəhmət çəkmədən nəsə əldə etməyə çalışırlar. Bəzən normal işi, həyat tərzi olan insanlar da qumara qoşulanır. Külli miqdarda borca düşür. Vəziyyətdən çıxış yolunu özünə qəsdə görürlər. Bəs bu oyunlardan uzaq olmaq və belə tələlərə düşməmək üçün nə etməliyik? Suallarımıza kibir təhlükəsizliyi üzrə ekspert Rəşad Əliyev cavab verib. Bu bir asıllıq yaradan oyunlardan biridir. Yəni bir çox asıllıq yaratmaq üçün və istifadəçilərdən yəni ödəniş etməsi üçün üsullar var. Onlardan biri də elə sizin dediyiniz üsuldur. Və bu üsulu istifadə etməklə sadəcə olaraq yəni adamlar pul qoyurlar və pul qazanmaq şansları əldə edirlər. Yəni ki bu bir belə deyək, yəni oyundur və asıllıq asıllığa gətirib çıxaran oyundur. Bunun kimi digər şeylər də var. Yəni oyunlar və s. də var. Bunlar da yəni eyni cür asılığı gətirir və sadəcə qumardan fərqli olaraq yəni vurslarda az-az ödəyirsən və birdən qalxır. Qumarda isə birdən çox qoymuş olursan və çox udma və ya da ki uduzma şansı olur, risk olur. Bundan qorunmaq üçün sadəcə olaraq yəni insanları maarifləndirmək deməyək, yəni psixoloji hazır olmalıdırlar. Çünki bu lotereya kimi bir şeydir və ya eyni cür yəni oyun oynamaq kimi bir şeydir. Biz kiməsə qadağan edə bilmərik ki oyun oynamağa və ya da ki deyən bilmərik ki lotereya oynamağa. Yəni adam pul varsa lotereya oynayır, yəni bu qumarla da elə eləyir. Düzdür, Azərbaycan qanunvericiliyində müəyyən limitlər var bu oyuna qədər. Yəni sadəcə əgər limitləri tətbiq edərək və bunları məlumat vermək lazımdır ki, o qədər siz əgər oynayırsınızsa, sabah bunun fəsadları ola bilər. Fəsadlar artıq bu qadağalara gətirib çıxarmasını qeyd etmək olar.